24 ildir fəaliyyəti dayandırılan qurumun binasından danışacağıq. Söhbət Şəhərsalma və Arxeologiya Memarlıq Abidələrinin bərpası üzrə Bərpaçı Baş İdarəsindən gedir. İndi baxımsız qalan bina narkotik istifadəçilərinin və tüfeyli həyat tərzi sürənlərin sevimli məkanına çevrilib. Binaya niyə sahib çıxan yoxdur? Əməkdaşlarımız bu suala cavab axtarıb. Xarabalığı xatırladan bu ərazi və bina əslində bir vaxtlar Şəhərsalma və Arxeologiya Memarlıq Abidələrinin bərpası üzrə Bərpaçı Baş İdarəsi olub, ancaq indi uçuq sökük və baxımsız bir vəziyyətdədir. Bina dəniz kənarı Milli Parka yaxın ərazidə, daha dəqiqi Sabah rayonu Saraykina küçəsində yerləşir. Qurumun fəaliyyəti dövründə 22 şöbəsi və 800 nəfərə yaxın işçisi olub. Binanın içərisindəki əksər otaqlarda hələ də arxiv sənədləri mövcuddur. Bəzi sənədlərin üzərində 1987-90-91-ci illərin tarixləri qeyd olunub. Bu isə onu deməyə əsas verir ki, bu bina həmin illərdə fəaliyyət göstərib. İndi isə xarabalığı xatırladan bina narkomanların və tüfeyli həyat keçənlərin məskəninə çevrilib. Qəzalı binanın dörd bir divarında isə narkomanların təbliğ etdiyi sosial şəbəkə hesabları mövcuddur. Bu isə onu deməyə əsas verir ki, bu binada narkomanlar tez-tez məskunlaşır. Bundan əlavə bu binada həmçinin tüfeyli həyat tərzi sürən şəxslər də gəldiyinin şahidi olmaq mümkündür. Bunun əsas nümunəsi otaqların əksəriyyətində ocaqların qalandığıdır. Öyrəndik ki, qurumun fəaliyyəti 2000-ci ildə ləğv edilib. Bəs bina niyə bu vəziyyətə düşüb? Gələcək aqibəti necə olacaq sualı Səbali rayon İcra Hakimiyyəti, Bakı Şəhər İcra Hakimiyyəti və Mədəniyyət Nazirliyinə ünvanladıq. Ancaq heç bir qurum binaya görə məsuliyyəti üzərinə götürmədi. Bildirildi ki, bina bu qurumların balansında deyil. Daxili İşlər Nazirliyindən ATV xəbərə məlumat verildi ki, bina polisin nəzarətindədir. Əkbər Əlizadə, Şəhriyar Əhmədli, Rüstəm Rüstəmov, ATV xəbər.